Hər vaxtınız xeyir olsun YouTube kanalı izləyicilərim. Bugün mən sizə Abşeron rayonu Məhəmmədli qəsəbəsində yola yaxın 2 sot torpaq sahə, 2 sot yarım torpaq sahəsində 5 otaqlı həyət evimizi sizə təqdim edirəm. Evin qiyməti 145 mindir. Sənəd evin də torpağında kupçasıdır, yaşayışlıdır. Aşağıda bir dənə belə zal yerləşir, təmirlidir və orada demək dərzi üçün yer ayrılıb. Keçək evin içərisini də sizə təqdim edim. Kürsülü evdir, yaşayışlıdır. Qiymət 145 mindir. Sənəd evində torpağında kupçasıdır, evin terasıdır. Evdə bütün əşyalar qalır. Polu laminatdır. Solda yataq otağı yerləşir. Yataq otağının dəsti qalır. Detski otaqdır. Dairəvi qoşa daşla tikilib, pislik sistemi kombidir. Evin qonaq otağıdır. Qonaq otağının dəsti qalır. Gözlə görünən hər şey evdə qalır. Satış zamanı sanitar qovşağı evin içərisindədir. Sağda belə yataq otağıdır. Üçüncü yataq otağıdır və keçirik evin mətbəxinə. Mətbəx mebeli qalır. Təcili satılır. Qiymət 145 min. Sənəd kupça. Real alıcıya, endirim olunacaq səhifədən gələn alıcıya.